Salam değerli Avtomobil TV izleyiciler. Bugün size maşının altından salamlayacağım. Bu bir misal var ya, deyirlər maşının altı da üstü kimi tərtəmizdir. Doğrudan da baxın, bu maşında belədir. Bəli, avtomobilimiz Toyota'nın məşhur modeli. Corolla ile birebir eyni mühərrik olan Toyota'nın Auris modelidir ki, avtomobil 2011-ci ildir. Bu bir. İki, altı pilləli sürətlə qutusuyla təchiz olunur. Göstərim mən sizə. 6 pilləli sürətlə qutusuna təchiz olunub. Kondisioneri var. Orijinal yürüşdədir. Çox ekonomik az yandıran multirol və sükanın burasında belə bir şey var ki, sizin o ayağınıza ilişməsin deyə biz bunu sport avtomobillərdə görürdük. Tam passız, çürüksüz, tərtəmiz, belə ürəyiniz istəyən bir avtomobildir bu maşın. Avtomobil sahibi qeyd edir ki, maşına boya dəyməyib. Yəni öz Zavodskoy boyası ilə avtomobil siz alıcılarımıza təklif olunur. Biz öz növbəmizdə incəliyirik. Avtomobil üzərində alüminium disklər, kontinental şinlər var. Bəli, alüminium disklərdir. Afornular yaxşı vəziyyətdədir. Lupa faralarda da faraların təmizlənməsi var. Yəni lupa fara o demək ki, gələcəkdə siz LED və digər növdə lamışqalardan istifadə edə bilərsiniz. Motorxanasına baxırıq, üzərində orijinal VART akkumulyator var. Gördüyünüz kimi maşın ön tərəfdən hər hansı bir işləmə olmayıb, o deyirləri çəkiz belə dəyməyib maşına. Çox səliqəlidir, baxın. Hər hansı bir korroziya izləri müşahidə eləmirik avtomobildə. Çox səliqəli, hər şey qaydasında, yerli yerində bir avtomobildir. Bu Toyota Auris-imizdə. Onu deyim ki, sizə Avropa qiymətinə təklif olunur. Bu maşının da ucuz verilməsinin səbəbi odur ki, sahibi prosta marağı orada almışdı. Avropadan gələndə təyyarə yerinə marağa avtomobili sürüb gəldi. İndi deyir ki, orada aldığım qiymətə satıram. Yəni, heç bir qazanç, heç bir xeyir istəmirəm. Orada nə qiymətə almışamsa, həmin qiymətə də satıram avtomobili. Yeni gəlib, yəni nəradəsə bir həftə olar Avropadan gəldi. Cəmisi 6200 dollara Bakı təhvil qiymətidir. Buna daxildir yol pulu, Gürcüstanda sizin adınıza sənədləşməsi. Yəni buradan birbaşa adınıza sənədləşdiririk. Yenə də qeyd edirəm ki, maşın 2011-dir. 2011-ci il sveji, belə ürəyiniz istəyən bir maşın. Bunu alandan sonra, bax, hər gün işə salanda bizə dua eləyəsiniz, deyəsiniz ki, Elvin bəy, Allah canınızı sağ eləsin. Belə bir avtomobillə bizi tanış elədiniz. Uzaqdan işə salınması və s. funksiyaları var. İki açarı var. Pavarotti cüzgüləri var. Yəni, müasir maşında olan bütün növ funksiyalara malikdir avtomobilin. Görürsünüz, karvaziyadan söhbət belə gedə bilməz. Maraqlanan şəxslər üçün qaynar xəttimizi qeyd edirəm. 070-202-81-93. Bir daha qaynar xətti qeyd edirəm. 070-202-81-93. WhatsApp qaynar xəttimizə əlaqə saxlaya bilərsiniz, yaza bilərsiniz. Zəng vurmayın, çünki zəng çatmır. Hal-hazırda ölkə xaricində olduğum üçün zəng çatmır. Amma Bakı ofisimizə gəlib, bax, bu gözəl avtomobili siz sifariş verə bilərsiniz. Odur ki, tələsin, vaxt azdır. Məncə bunu görən adam, yəni bunu mütləq sifariş verəcək. Çünki əldən qaçırılası bir avtomobil deyil. Çox-çox ideal vəziyyətdədir, çox təmiz bir vəziyyətdədir. Görürsünüz, bunu bir dənə altına baxın, çiçək kimi. Yəni sizə altını göstərmək üçün, hətta baxın, yəni ilinə görə vəziyyəti idealdır. Əldən qaçırılası bir avtomobil deyil. Bax, bu gördüyünüz Toyota Auris. Bizdən Corolla istəyirdiniz. Bu da sizə Auris. Odur ki, vaxtında əlaqə saxlayın. Bu fürsəti əldən qaçırmayın.